Ailə, Qadın və Uşaq Məsələləri Komitəsinin bugünlərdə keçirdiyi iclasda nikah yaşının dəyişdirilməsi məsələsi müzakirə edilib. Belə ki, müzakirəyə əsasən nikah yaşı ilə bağlı əlavə istisna hal hesab olunan bir yaş güzəştinin ləğvi məsələsi təklif üçün parlamentə təqdim edilib. Yəni, istisnasız 18 yaşdan aşağı olduğu halda evlilik mümkün olmayacaq. Biz də paytaxt sakinləri arasında sorğu təşkil elədik. Onların bu qərara münasibəti necədir? Ümumiyyətlə, sorğu qəhrəmanlarına görə nikahda yaş həddi neçə olmalıdır? Yuxarı olsa yaxşıdır, aşağı yaşı. Övladınız var mı? Bəli. Neçə yaşında Ali Buruk? Qızım 19 yaşında biri, 20 yaşında biri. 15 yaşından, 16 yaşından, 14 yaşından qızları verirlər. Ha bu, siz də mənim bağışlarım, balamsınız. Yəni bu doğuş dövrü, onlar əziyyət çəkir, çoxsu doğuş vaxtı ölür. O özü uşaq deyir, çocuk qanmır. Olsa bu uşaq olandan sonra deyir, onu tərbiyə eləyə bilmir, ona baxa bilmir, ona qulluq eləyə bilmir. Nə qədər gec evlənsələr, o qədər yaxşıdır. Dünya görüşü olar, savad olar, ağlı olar, ailə nə olduğunu bilər. Öz-özünü idarə eləyə bilsin, ailə nə olduğunu bilsin. Uşaq nə olduğunu bilsin, mənim fikrimcə, cavan evlənmək, ailə qurmaq düzgün deyil. Mövzunun qəhrəmanları olan gənclər isə evlilikdə yaş seçiminin gənclərin ixtiyarlarına buraxılmasının tərəfdarıdırlar. Gənclər nə zaman özlərini hazır etsələr ailə qurmağa, o zaman daha düzgün vaxtdır. Yəni 20 yaşdan sonra, 23 yaşdan sonra daha düzgün vaxtdır sayıram. Özünüz neçə yaşınızda ailə qurmuşsunuz? 23. Əsas nikaha girənlərin razılığı özü olmalıdır, özün razılığı olmalıdır. Daha çox valideynlər qarışır bu məsələlərə. Məncə, yəni valideynlərin qarışması, yəni o qədər mən düz görmürəm də onları qarışmaqla. İnsan özünü tanıması üçün, həm də həyata qoşulması, özünün karyerasını qurması üçün ən ideal yaş 23, 24, 25 yaş məncə bu yaş olmalıdır. O yaşa baxmır əslində, özün hazırsansa, haçan istəsə, bəxtə baxır, şansa baxır. Komitənin nikah yaşının dəyişdirilməsi haqqında təklifinə millət vəkillərinin rəyini almağı vacib bildik. Millət vəkili Aqil Abbas hətta yaş həddinin daha da yüksəldilməsinin tərəfdarıdır. Elə öz təbirincə desək, 25 yaşdan aşağı evlənənin ağlı yoxdur, deyir millət vəkili. 25-dən aşağı evlənənin ağlı. Bilsin, ana olmaq nə deməkdir, ailə olmaq nə deməkdir. 17 yaşın uşaq nə bilər ki, ailə nədir, uşaq nədir, ər nədir, yaxud da... Cavan 20 yaşında olan nə bilir, uşaq nədir, ailə nədir? Mənim oğlum 20 yaşında qutarıb polis məktəbində, Türkiyədə oğlum. Uşaq qutaranda mən getmişdim ora, dektora dedim ki, mən kim onu evləndirəcəm. Dedi ki, oğlumdan qətiyyən dedi, qoy getsin uşaq, oğlum qoy getsin, gəncliyin kefini çıxarsın, gəncliyin yaşasın. Vaxtından əvvəl evləndirilənlər cəzalandırılmalıdır. Millət vəkili Razi Nurulayev isə hesab eləyir ki, komitənin nikahla bağlı yaş təklifi müzakirə edildiyi zaman bu məsələ barədə öz müsbət rəyini verəcək. Etiraz etməlidir, mən bunu hətta dəyənirəm və dəstəkləyəcəm. Düşünürəm ki, 18 yaşında insanların tez əgər verir, sonra problemlərlə üstündə qurmaq heç də yaxşı deyil. Yəni, məktəbi qurtaran kimi nəfəs almadan əqəzinə yollanıb, qayğı, sosial qayğı, problemlər, imtihan verə bilmir, təhsildə məşğul ola bilmir, oxuya bilmir, arzuları rəyində qalır. Kim də o qanunlara əməl etmir, cəzalandırılır, sosial şəbəkələrə çıxır, insanlar onları qınayır, bu qanunu pozanlar cərimələnir və yaxud inzibati tənbih tədbirləri görür. Hüquq üzrə fəlsəfə doktoru Əlövsəd Allahverdiyev isə qanuna müdaxilədənsə valideynlərin maarifləndirilməsinin tərəfdarıdır. Siz bu qanunu 32 dəfə belə yox, belə dəyişin. Heç bir fayda olmayacaq. Sən burada otur məsələdə qanunu dəyiş, yazıq qanunun başına 32 dəfə belə bir şey olmaq olaraq. Nə mənaz? Komitə evrənlərdə iş aparmalıdır. Elə ata-anaları var ki, onlar üçün nikah yaşının 18 olması və 20 olmasının heç bir fərqi yoxdur. Elə düşünürlər ki, elə qızı 16 yaşında vermək lazımdır, ya 15 yaşında vermək lazımdır. Valideynlərin beynini dəyişmək lazımdır. Bəli, yaxşı olardı ki, erkən nikah hallarına daha çox rast gəlinən bölgələrimizdə bu mövzularda təlim və təbliğatlar aparılsın. Rayonlarda valideynlər arasında maarifləndirmə işləri aparılsın ki, bu cür halların da qarşısı alınsın. Təkliflə bağlı vəziyyətin hansı istiqamətdə irəliləyəcəyini isə zaman göstərəcək. Yaşayaq, görək.